Hüseyinova İlhaman Süleymanqızı, Astara rayon, Biki kəndində yaşayıram. Çox güclü yağış yağır, su içəri girir, mümkün deyil burada yaşamaq. Xahiş edirəm, bütün qurqalardan, imkanlı şəxslərdən, mənə kömək olsunlar, dəstək olsunlar. Kanalımıza müraciət edən Astara rayon Miki kənd sakini İlham Hüseynova sosial durumunun ağır olmasından şikayətlənir. O deyir ki, illərdir meşəlik bir ərazidə uşaqları ilə birlikdə şəraitsiz çadırda qalır. Əlavə edir ki, yaşadığı çadırın içi su olduğundan da burada da yaşamaq mümkünsüzdür. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara və xeyirxah şəxslərə müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Qeyd etmək istərdik ki, xanım bir neçə dəfə kanalımız vasitəsilə aidiyyatı qurumlara sosial vəziyyətinin ağır olması səbəbindən müraciət edib və buna baxmayaraq məsələ ilə bağlı indiyənədək heç bir tədbir görülməyib. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Hüseynova İlhaman Süleymanqızı, Astara rayon, Miki kəndində yaşayıram. Hal-hazırda yağışdır, çox güclü yağış yağır, su içəri girir, mümkün deyil burada yaşamaq. Xahiş edirəm, bütün qurqalardan, imkanlı şəxslərdən, mənə kömək olsunlar, dəstək olsunlar. Su buradan, bax buradan damcılayır üstümüzə. Havuzda sudur. Hamısı pis gündədir bu çadır. Xahiş edirəm, mənə kömək edin. Bu yağışlı qış günündə mən burada uşağımı necə böyüdürüm? Bax, burada su hamısı buradan içəri girir. Burada da deşik-deşikdir hamısı. Mümkün deyil burada yaşamaq. Bütün burada axan sular içəri girir. Buradan da gəlir, buradan içəri girir. Burada çox pis gündədir bura. Bura çox pis gündədir. Hamısı, bura divarda uçurur. Uçur hamısı, yağış yağır. Biraz uçur, uçur hamısı tökülür içəri. Mümkün deyil bura. Burada yaşamaq mümkün deyil. Xahiş edirəm.